Polis əməkdaşları işğaldan azad edilən ərazilərə qanunsuz yollarla keçən daha 6 nəfəri saxlayıb. Daxili İşlər Nazirliyindən verilən məlumatda qeyd olunub ki, müvafiq icazə almadan eləcə də nəzarət postlarından kənar yollarla işğaldan azad edilən ərazilərə mülki şəxslərin keçmələrinin onların həyat və sağlamlıqları üçün ciddi təhlükə olması barədə dəfələrlə xəbərdarlıqlar edilməsinə baxmayaraq, hələ də bu qaydalara pozan vətəndaşlara rast gəlinir. Belə ki, ayrı-ayrı şəxslərin öz həyatlarını təhlükə qarşısında qoyaraq postlardan kənar yollarla işğaldan azad olunan, lakin minalardan tam təmizlənməmiş ərazilərə daxil olmaları barədə məlumatlar əldə edilir. Bu cür təhlükəli halların qarşısının vaxtında alınması məqsədi ilə fevralın 9-da Xocavənd və Füzuli rayonları ərazilərində daxili işlər orqanlarının əməkdaşları tərəfindən qabaqlayıcı profilaktik tədbirlər keçirilib. Nəticədə qeyd edilən rayonların işğaldan azad edilən ərazilərinə qanunsuz yollarla keçən 6 nəfər Ağcabədi rayon sakini Qafar Qələndərov, Firdovsi Əliyev, Emin Mamedov, Səfər Əliyev, Elçin Əliyev və Mahir Mamedov müəyyən edilərək saxlanılıblar. Həmin şəxslərin əməllərinə hüquqi qiymət verilməsi üçün araşdırmalar davam etdirilir. Nazirlik bir daha vətəndaşlarımızı həyat və sağlamlıqlarını təhlükədə qoyaraq qanunsuz yollarla işğaldan azad edilən ərazilərə getməməyə, belə səfərlərdən çəkinməyə çağırıb.